Bugün qohumlarımın, dostlarımın və sevgilimin mənim video çəkməyimlə bağlı, youtuber olmağımla bağlı reaksiyalarını sizə göstərəcəm. Görək atam bu məsələyə necə reaksiya verir. Oğlum, bəsdir də, YouTube nə qədər olar axı? Qonum qonşu nə deyər? Allah bilir cəmaat nə danışır, filan kəsin oğlu özünü çəkib internetə qoyur. Bəsdir də. Bəs sevgilim nə deyir? Sevgilim, axı utanıram, rəfiqələrim deyir getdin YouTube ilə sevgili olduğun zat. Düzənməli işi olan imkanlı birini tapmadın. Necat, nə olar bu işin beşini at. Bibimi, əlini, qardaşı oğlunu, yeznəsini. 2 hours later. Sevgilisini, əmsi oğlu. Bəs bu nə deyir? Ay, yekə kişi sən, ay kişi, ay, yaşından başından utan. Bu YouTuber nədir, o nədir, nə mənədir o, nə olan şeydir o? Git cəmat, cəmat, bilsən cəmatın uşağına qarır bu, qazı vurub qazan doldurur, amma sən... Burda, video çəkməyim nə deyimsən? Buna bax, heç bu tanımıram nəyimin, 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 nəsə deyəcək deyə mən öz işimlə çəkməliyə. Dur, rədd ol burdan, kiçik.